Ay qardaş, sənin işindir də bu. Axı mən maşına oturan kimi sənə dedim hara getməliyəm. Ay xanım, özünü yorma, xeyri yoxdur. O yol probkadır, girə bilməyəcəm ora. Aha, bəs bunları kim daşıyacaq? Düşən deyiləm. Maşını təzə təmirdən çıxartmışam. Altı deyəcək. İstəmirəm pulu ver. Düş, düş, xahiş edirəm, düş. Düşmürəm. Düş xanım, düş. Vaxtımı alma, düş. Səndən şikayət eləyəcəm. Əşi, nə istəyirsən əli, gidəm. Gələ, götür. Of, yenə də danışır. Yar bala, bir dəfə lazım olanda cavab ver də bu telefona. Alo, Yarbala sənsən? Bilirsən, uy! Ay, bağışlayın sizi Allah. Yo, siz bağışlayın. Günah məndə deyəsən. Siz narahat olmayın, özüm yığaram. Yo, narahat deyil. Alo? Ona səs güldü elə. Haradasan? Biraz başım qarışıqdır. Axşam görüşürük də, yadından çıxmayıb. Əlbəttə ki, mütləq. Saat 9-un yarısı maşın göndərəcəm. Hə, bəlkə mən şəbəkə etdim. Bağışlayın, narahat elədim sizi. Siz bağışlayın. Deyəsən, müdür gözləyir sizi. Müdürüm deyil. Nişanlı demək olar. Amma doğrudan da gecikirəm. Özünüzə yaxşı baxın. Sağ olun. Sağ olun.
Kurbanov. Beli. Bu şekilde aşağıda. Boş. Hesap defterini tapabildin. Aktarırım için yoktur. Ne tanımsan sen aşağıda. Oldu. Kimin eseriydi bu? Geldi Korjov'un. Es bu? Tahir Salahov. Pıs sen üzüve lənət. Utanmırsan, rəssamlığın başına dəysin. Belə bacaransasız öz işlərini çəkginəndə. Niyə çəkmirsən? Kim deyə öz işimizə qiymət verən? Tahir Salahov sənin yaşında pul fikirləşirdi. 50 ilin tarixi var burada. Kim üçün çəkirsiniz? Kimdir sənin böyün? Sənin böyüyü bilmən. Fuat. Sakit ol. Ağıllı uşaqlardır bunlar. İndi hər şey danışacaqlar. Hə uşaqlar? Bu rəsmləri bizimkilərə satırsınız, yoxsa xaricilərə? Klientlər uzardandır. Valla rəis, bizim heç nədən xəbərimiz yoxdur. Deyən bir ikisini çəkim, hamısını danışacaq indi. Vad, yaxşı da, kim deyib, bax, əsəbləşmək olmaz. Özündə təzə çıxmışsan xəstəxanadan. Uşaqlar, lazım gör nə deyirəm. Bu adam marağa, inarmalıdır. 3 ay bundan qabaq, oğrun birini 3-cü mərtəbədən buraxdı aşağı. Heç nə eləmədilər. Əlindəki ağzı var. Deyim böyük üzrün adına. Söz verim ki, məhkəmədə də sizə kömək eləyəcəm. Sumqayıtdadır. Nə? Yəni, böyüğümüz Sumqayıtdakı brilliant qalerinyası ilə şərikdir. İstanbuldakılar da diginə. Fuat, yaxşı da. Səbələşmə, gedək bir sigara çəkək. Ən rahat danış. Fuat, gedə bilmirsən bizdəki vəziyyətin. Bu əclav mənə çıxartdı da işte. Müqavilə zat nədir? Müqaviləyə kimdir indi baxın. Getdi sintizator çalan gətirdi. Həm oxuyur, həm çalır. Türkün məsələ. Nəsə, yaxşı olacaq insanın. Uğraşdılar da bunlara, uğraşdılar. Nə qədər pulun qaldı o kazolda? Ayın axırını verməlidir. Amma Allah xətrini qarışma. Çox xahiş edirəm. Bəs mən qarışmayayım, kim qarışsın? Mən həll eləməyim, kim eləsin? Hiç olmasa gedək soruşağa görə hansı ayın axırını verirlər pulunu? Sən mənə canı qarışma, mən pis vəziyyətdə qoymuram. Mən dedim, axşam uşaqları götürüm, gələk sənə deyə qulaq asam. Anardım, məndən də salam olur. Cəmil salam deyirsən. Özünə tez edir, yedir. Sağ olsun. Yaxşı, axşam danışarım. Yaxşı, inşallah görüşərik. Nə oldu? Pastayanla da pul atırlar buna. Hiç olmasa işlədiyini pulunu versəydilər dərd yarı. Onu da vermirlər. Deyirəm, qarışım səhbətə deyir, sən niyə deyir, eləmək ilə. Qidirmə rəssamların işini tez qıtarsa, bəlkə axşam gedək deyək ona. Axşam mənim işim var. Qaydanı bəhzunə sənə atıram ora. Amma sən də ağıl ola. Dəliz adam mən, sən də söz danışdın. Ha, babi? Mahmud usta. Bəli, Dəsxan. Bu axı mənim istədiyim rəng deyil. Yarbala verən rəngdir, biz də vurmuşuq divara. Yarbala! Yarbala, bura gəl. Hə, gəldim. Bu nə rəngdir? 23. Hansı kataloqdakı 23 nömrə? 2 ildir mənlə işləyirsən, heç görmüsən mən bu rəngdən istifadə eləyim. Get o kataloqı, gətir bura. Yaxşı. Thank you.
Geciktiğimi bilirəm, Fəxri. Amma günah məndə deyil. Neyse, uzun söhbətdir. Gələrəm, danışarıq. Hə, yəqin ki, yarım saatı çatarım. Hı-hı. Yarbala, mənə taksi çağır. Baş üstə, Dəniz xanım. Paltarlarımı vaxtında gətirdiyin üçün sağ ol. Bugünlük keçdi günahımdan. Sırğalarım. Dəniz xanım, itirdiyiniz dəftəri hara qoyduğunuzu yadınıza saldınız? İtirməmişəm. Yəqin ki, səhv salmışam. Musiqiçi adam idi. Kim? Bilmirəm. Bax gör, bəlkə orada telefon nömrəsi var. Ha, bir dəqiqə. Yox, Dəniz xanım. Yoxdur. İki nəfərsiz göz. Hansı ən müdürün? Nə lazımdır, mənə deyil. O da müdür? Saxçı odur. Sən sən müdür? Eşidirəm. Peki orada danışam. Buranın nəyə pisdir ki, sözlü deyil. Mən hiç fərqi yoxdur. Anarın pulunu dalıcı gəlmişəm. Mənim onlara bir qəpi də borcum yoxdur. Uşaqlar, qonaqlar nəsələr verər üstündən. İşdən çıxartdığıma görə faiz də gəldi üstünə. Üstündəkinə güvənirsən sən? Polis olmasa da sənə başqa cür danışarlar. Mən bura polis kimi gəlməmişəm. Dostumun haqqını tələb eləyirəm. Pul atmışsan ona, bu bir. Qəpiyinə kimi qaytaracaqsan, bu da iki. Tulla bunları, bayram. Sonra nə inəcəksən? Teşekkür ederim. Çok sağ olun. Hoş geldin. Selam canım. Provokaydın ya. Aslında işe göre geciktim. İncimedin ki. Solmaz ham yine gel. Deniz. Ən əsası buradasan, yanımda. Bir də mənim istədiklərimi eləsən, heç narahat olmaram. Mənə elə yaxşıdır, Fəxri. İstəmirəm yanımda adam olsun. Adam? Sürücü adam niyə olur? Yaxşı, yaxşı, zarafat edirəm. Həm şoförün olar, həm də can güdən. Həm də sənə açıd verər. Dəniz, sən elə bilirsən ki, mən sənə inanmıram. Onda niyə elə israrla istəyirsən yanımda adam olsun? Xarici vətəndaşlarla işləyirsən, dövlət adamları ilə işləyirsən, həm sənə üçün rahat olsun, həm də mənlə rahat qalmayın. Bütün bunları mən fikirləşməyim ki, fikirləşim. Nə olar, gəl bugün bu barədə danışmayaq. Başdı. Amma onda adam özündə. Maşındakı öz yerində. Ölməmişəm ki. Yaxşı fikirləşərəm. Acından ölürəm. Kızım. Başka bir şey yok.
Çaşdırdın sən məni. Sənsən bu, Fəxri. Hələ bu arasıdır ki. Dəniz. İstəyirəm ki, biz bir yerdə qocalaq. Həmişə yanında olasan. Mənim olasan. Mənə ərə gedərsən. Yuxu aparı bir mənə. İnsan da var, nə yox? Elə mahlara qulaq asaydı, mənə də yuxu aparardı. Sən nə vaxt adamın sünnünə düşən mahnı yaz deyəsən? Sənə kiçik toyunda. Yaxşı, ona da elə. Nə olub, yenə dağışmışsan, hə, Fuad? Yaxşı, ki, boş şeydir, sıyrılıb. Sən dedin, mən də inandım. Bəhsdi dayı, bəhdə. Hiç olmasa içeri sağa bildin, gece rahat yata bilirsen şotuva. Bolu. Yaxşı. Ya Rabb. Diyan. Ne diyor lan? Müdürün gönderdi. Fuad, bu da pul çoxdur axı. İşdən çıxartdığına görə faiz də gəlib üstünə. Hə, nədir? Pulu gördünüz, gülərsən də, hə? Heç bir problem yoxdur ki. Nə problem olacaq? Bir də elə imkan axtardım, pulu göndərim, yaxşı ki, sən gəldin. Gör, nə deyirəm? Ya bu pulun başına daşısalaq, necə məsləhətdir? Əla. Gedək, amma yol üstü mən birdən iş yoldaşıma deyim. Yaxşı, ara geyirik. Otdu. Gözəl məsləhətdir. Mən də orada olmamışam. Deyirlər, Dilərə Kazımı oxuyur orada. Gedək, qulaqsaq. Bəlkə rastımıza gözəl xanımlar da çıxdılar orada. Babat qızları deyirsən. Nəbəs dağlama. Sən get, mən özüm gəlirəm. Yaxşı, maşınla aparım sən? Yox, o tərəflər propukadır. Özüm gəlirəm. Fuad, gör, nə deyirəm? Hər şey yaxşıdır. Hə, də. Narahat olun. Yastığın yüngül olsun. Sənə bir həftəlik banisini yazacağım. Amma yenə ehtiyatlı ol, yarı inləyə bilər. Baş üstə həkim, dediyilə əviyyatdan çıxarmalı. Təzə evlənib həkim, yoldaş sevinəcək bir getməyini. Amma rəqs eləmək olmaz, ha? Bəruz, necəsən? Qorxulu bir şey yoxdur ki. Yaxşı ki, güllə sümüyə dəyməyib. Qanaxmanı kəsdik, amma yenə ehtiyatlı olmalıdır. Güllə girib çıxıb. Beş dikişi attılar. Əxti gətirib. Bəs mənə deyirsən, bir balıcı sıyrılıb. Fuad, qanaxma sonradan başladı. Rəis də... Hə, yaxşı, yaxşı. Əsas odur ki, indi hər şey yaxşıdır. Sonrası boş şeydir. Həkim, mənim qardaşıma yaxşı baxın. Biz də indi qayıdırıq. Fuad, heç nəyin ədəbi bilirsən sən? 10 dəfə dedim ki, diqqətli ol. Alın dəli kimi havalanır sənə hər yerdə. Heç kim işləmək istəmir sənlə. Nəyini mi? Nə olub bəyəmi? Niyə şişirdirsin bu məsələni? Necə şişməsin ki? İki maqazin gülləni boşaltmışsa sağa sola. Heç bilirsən nə qədər adam gedib sizdən sonra ora? Yaxşı, bəs Bəhruzu niyə xəstəxanaya gətirməmsən? Dedə iş nə yoxdur da. İş olub olur da. Sabah səhər rəis bizi yanacaq.
Gecikmə. Ha Murat. Neyiniz? Programımız başladı. Biraz var yatıp. Hissedim bayağı. Abi Roma sesini çıkardım. Bilmirsen onu. Şimdi bakırım. Gece geç geleceğim ben. Bir şey lazım olsa zengeyle yersin. Gece neyle kalsın? Bizim işimizde şehrin ve sözün öz yeri var. Yani eşitliğinizi yüreğinize çattırmak asan iş değil. Daha tesirli sözler lazımdı. Mesela ben küleğim, beni sınama. Ben özgeyim, beni saklama. Cennetten kovulmuş şeytanım ben, beni gınama. Ben küleğim. Beni sınama. Hoşunuza geldi sözler. Belki hele bu güzel sözlerinin sahibi bugün bizim aramızdadır. Hanar, eğer algış sen öğrenci oldun ve benim sözümü yere salmayacaksan sen. Onda buyur sahneye. İnci Mengi'den seni burada gören de fikirleşti megamdır. Hiç ne olmaz, borcu olsun. Akşamınız hayır aziz konuklar. Madem ki Dilara Hanım benim sözlerimi burada hatırladı. İsterdim bu akşam ben Küleğin mahallesinden başlayayım. Çok sağ olun. Hasan bir öğren bakayım Buhar'da okuyor. Soru şarap.
Teşekkürler, çok sağ olun. Anam çok sağ ol ki sen benim sözümü yere salmadın ve biz onun için oldun. Evet, çok, çok teşekkür ederim. Kısa fasileden sonra devam ederek. Hoş olsun. Murat Bey'den de. Selamın Arzu. Selamlar. Ben Murat. Sesinizi işitmekten zevk aldım. Sesinizde ifanız da çok güzel idi. Teşekkürler ama şırttınız biraz. Gatiyen. Tek ben değil, ham öyle fikirleşir. Benim dostum Şam kimidir? Şam. Boşa düşmedim. Şam kimi yanır, etrafa ışık saçır ama özü eriyir, kölgede kalır. Gelin ben sizi tanışayım, benim dostum Fuat. Murat Bey, tanışınız. Çok şadım. Ben de şad oldum ama size razı değilim. Özünde ışık saçmayan adam etrafına da ışık saçabilmez. Bence dostunuz çok istidatlıdır. İstidat öz yerinde ama kime lazımdı pulsuz istidat? Ya çok özür istedim, benim dostum yok, benim buhalterim Fuat. Fuat ne olup sağlamasılamdı? Sonradan şadım. Neyse, ben size mani olmayayım. Yalnız sizden bir aşım olacak Taner Bey. Bu yakınlarda bir ad günü olacak. Eğer okusanız çok sevinirim. Öyle burada. Belli. Razı olsanız şad olarım. Siz elbette ki şad olacaksınız ama benim dostumu da sevindirmeye lazımdı. Çok özür dilerim, zarafat edilir. Fikir vermeyin. Yok, zarafat edemirim. Çıkışı mıyım bana? O da size göre. Yok, pul problem değil. Esas odur ki o gün çok istediğim birinin yüzü gülsün. Bu be. Kalanı hem indim. Siz dinleyin. Teşekkürler. Sağ olun. Sen ne tür adamsın? Bu ne de abi? Hadi öğreşmem sen hava yapalım. Götür koyucu bir gradan bakan başka şey fikirleşir. Siz beni seçtiyorsunuz? Viski vermen helalliği sonrasına bakarım. Bir de bu Murat Bey kimdi? Buranın sahibidir. Mirvari Hanım Akgünç'ü sizinle danıştı. Ha, ver. Viski getir. Sen o Mirvari Hanım kimdi bu? Sevgilisi diye neydi? Bilmiyorum kimdi ama maralı insan okşuyor. Ya ama pis adam okşanır. Yakışı neyin adı? Ne okudun? Teze mahnına ya? Yok öyle mahnısıydı. Teze mahnılar kaldı defterde, onu da yitirdim. Nece yitirdin? Harada yitirdin? Ne bu? Bir adamdan sefs aldım. Onu defterim bende, benimki onda yaygın. Bir telefon zadı yoktu, götür zengele de. Var, hiç bilmiyorum onun numarası da yoksa. Götür zengele yokla da. Öyle indi burada. Kimi gözdürsen ben çoğusun. Zengele, zengele. Alo. He canım. Zanmışım. Yorgunam. Sertesinden durmalıyım. Görüşlerim var. Dayan. Sen beni yokluyorsan. Olmadı ki. Dedim bir sesime işitesen Sevin'e sen. Yukudan uyattım, sana özür istiyorum. Yo yo, en yakısı bu değil. Ben geldim özür isteyeyim. Ha? Ne diyorsan. Bu akşam çok romantik geçti. Gel bugünü kör uğramayak. Yani defter itirmemişsiniz. Ay kişi kışkırmaya ihtiyacı yoktu. Kar da öyle. Sağ ol. Sen ne gülürsen, ne hırıldıysan. Cavan bir hanımıydı. Camansa babas şeydi. Fuat.
Ne var ne yok? Neyin sen? Orada neyin sen? Hiç haberim yokuydu ki. Gözde 20 dakika oradayım. Ha, tamam. Tamam Yusuf'un avrat olma, ben halleyleyerim. Yakışın. Hanımlar, ben gitmeli oldum, bağışlayın. Ben de birazdan geleceğim. Ustalara gözleyelim beni. Mirvari, eve geç gitme. Sonra kişi meraklanıp bana zem kurup halimi katır birbirine. Tamam. Murat, Fəxri el çekmir benden. Deyir, gel bir nefer tapaq sen için, can güden kimi. Ama ben istemiyorum adamı o tapsın. Başa düşürsen de. Başa düştüm. Ne olar, sen tap da bir nefer. Yaxşı adam olsun, maşın da sürmelidir. Narahat olma. Polis dostlardan meraklanırım. Ama Fatih'i de kınamak olmaz. Parmağına yüzük takmış. Narahat olma. Yakışı bir adam taparım. Bayağıdan Murat burada değil üstü ve çok gitmirəm. Bak Deniz Hanım. Fəxri imkanlıdır. İş adamıdır. Cavandır. Bunların hamısı çok əla. Ve sen özün, o nereye gitmeyi istediğin nenemizden? Niye de yok? Onsuz da fikirlerim karışıktı. Sen ne demek istiyorsun? Ele bak, ben de bunu demek istiyorum. Eğer fikirlerin karışıktıysa, demeli sevgiden danışmak için hele çok tezdi. Bayağı diğerlerine neseyle bir çatmır, boşluk var. Bence bak, çatmayan ele bu sevginin özüdür. Hardan bilirsin sevgi yoktu? Bakışlarınla, duruşunla. Gözlerim parıldamır, benim aziz müdürüm. Nah yere memarlık bitirmişsin. Psikolog olardın. He. O ki dilleri, sevginin gözleri kör olur. Adam doğrudan da sevende hiç ne görür? Hiç ne? Öyle danışırsan ki güya 100 defa aşık olmuşsun. Yok. O ister insanın ömrüne bir defa olur. Düzdü, ben hele hayallarımdaki o ağatlı oğlan hele rast gelmemişim. Ama inanırım ki bu yakınlarda mütlak rast geleceğim. Allah koysa. İşin yoktuysa gel gedemeyle. Uşaklar da seni görseler sevinirler. Ela, niye de yok? Gedek. Zermane. Ben deyirəm ki, biləsən Fuad, sənə sürüyüb evə aparan deyiləm. Özümü öldürmək istəyirəm. Bunun daha rahat yolları var. Özün bilirsən də ya. Bilirəm. Ömür, amma tapancanı da təhvil verdim. Vəsi gəlində. Hə. İşim prokuraturada da. Çalışkan anar. Zəhmət keçənlər və onun tam əksi, Fuad. Həmişə yanımda olmuşsan. İndi də yanımdasın. Yadımda da 11-ci sinifdə məni otaqda bağlayıb riyaziyyatdan hazırlaşdırırdın ki, imtihan verəm. Bir tərə atistat aldırdın mənə. Görürəm, xeyir olmuyor bağaç. Bəs eşitməm sən? 40'ında öğrenen görünümde çalar. Ya. Yadında da zavak zelim uşağlarının bu da küçüğün başında dava elədi. Sen ah gönüyüm tüm kanın içindeydi, sonra geldi bura bayda. Hala bizi süpürgeyle yaxşı koşbaht elədi. Sen de şüvenli kaldın. Mədü, mədü, günahkar mənəm. O vaxtı buralar mənim bir sənin işi böyük görsənir deyil. İndi baxıram çox çılınız deyil.
Onda elə bildim ki, bura enli kürək belə hündür cavan oğlandan. Mən indi baxıram, qoca bir dənə kişidir. Axsaq əlində əsərlə gəzən bir dənə qoca kişidir. Qocalırıq, brat, biz də qocalırıq. Özündən yazığın gəlsin. Bu zərmarı at yerə, dur gedə evə. Dur. Dur gedə evə. Yavaş ol. Yəni sıqam bilə. Əslində mən bilsən də bax qocaldı. O papağın tabutun türmədən çıxartdılar. Baxanda. Əmrim, bəlkə Cabir əmə vaxtı əlimdən tutub məni polis akademiyasına aparmasaydı, mənə də türmələrdən yığıb yığışdıra bilməyəcəkdim. Kəndən sonra qatıq olursan ölümdən danışmaq da, ölümdən danışmaq da qurbağa bir dək. Neyniyim, mən sən danışmırsan, gələk mən danışım da. Hə, yaxış. Pəncərə yadındadır. O pəncərənin dili olsaydı, bilsən nələr deyərdi bizə. Hə, demə. Nurlana! Ya, sakit, qonşular var. Amma qəşəng qız idi ya, zəramızda. Sən ölə. Murat, mən nə bilim ki, sən o qızı sevirsən. Bilseydim, heç batıq edəməzdim ona. Amma deyəsən, hələ indiyə kimi bağışlamam sənə mənim. Məni mənsizliyə sürgün edən özümü mənə bağışla. Bir sən o mahnını niyə yazıb qısara bilmirsən? Çünki ürəyində sevgi yoxdur. Eşq başqa şeydir, Murat. Başqa şeydir. Sən deyən olsun, yaxşı var. Mən bilmirəm də, Əbrəm. Mən sənə neyiniyim, özümə gələsən. Bəkə, xarşıya dizdirəm sənə. Yox. Kofi içirdim. Yox. Gidin Zəkiyə bibin yanına düşbərə yeməyə. İsti, isti. Ay, ya. Gədək. Deyəm, deyəm. Çağırdı elləri, gedərəm davaya. Ol mənə dil ver, gedərəm davaya. Kəbiş məllim, getdi. Yok, yok Yusuf, o adam olmaz. O ağzını, danışını bilmir. Bana daha medeni bir adam lazım. Ağzı sözü temiz bir nefer. Yakşı. Yakşı Yusuf, seni kurarım. Alo, Anar Bey. Murat Bey, salam. Necəsiniz? Yaxşı olas. Bəylər elə sizə zəng vuracaqdım. O günlər uşaqlar hesabı almadılar. Çox sağ olun. Boş şeydi. Gəl şu resmiyyəti qoyaq bir tərəfa, dost kimi danışaq. Olar? Əlbəttə olar, buyurun. Bir şey soracaqdım. Sənin dostun polisli işləyirdi, düzdür? Fuad. Yakın bir tanışım var, qadındı. Bəli. Ona hem sürücü... Hem de adını böyle qoyaq da, Can Güdən lazımdı. Eğer maslahat gördüğü bir tanışı varsa, onu soruşacaktım. Elbette var. Fuat özü işlese yaxşı olardı bence. Aha. Ben zaminim. Ünvan zahmet olması diyerdi onda. Bir iki dakika. Bebi. Uçka. Ha Deniz. Bugün bir nefer gelecek yanına. Özün danış, karar ver. Problem olmasa bana diyersen, kalan meseleler özüm halledeyim. Ha Deniz. Bir şey eləyəcəkdim. Mirvariden mukayyet ol. Fikir ver, terlemesin. Yaxşı, narahat elədim səni. Sağ ol. Murad idi. Hə, valla mat qalıram bu adamı. Hər işini çatdıra bilir. Belə deməm, qardaşım. O mənim həm şansımdır, həm də şanssızlığım. Elə niyə dedin ki? Ona görə ki, bütün kişiləri onunla müqayisə edirəm. Heç kimi də bəyənə bilmirəm. Ay, Mirvari, belə get, sevdə qalacaq sana. O, sevdə qaldı da. Sən danışma. Deyəsən, sənə başımı eləmişəm, deyə belə danışırsan. Pişin ələtə çatmayanda diriyi verib. Neydi bunun adı? Dar... Yar... Ha, Yarbala bəy. Yarbala, sən özünə bax. Özün evdə qalmışsan, ne xəbərin yoxdur? Mənim əlimdə 50 dənə qızım var. Az danışa, işi gör. Yaxşı, yaxşı. İşinizi görün. Bu otaq axşama kimi hazır olmalıdır. Olacaq.
Can, ne kadar ki kraskanı iyi sen tutmuyor. Gid eve dincel. Narahat olma, yakışıyor. İçtiğim dermanlardan da tutur beni. İstirsen veririm, sen de tadına bak. Birini de yarbalaya ver içsin. Onun kanadan gelmedi. Yine sen hayrı yoktu. İçse de piyandı, içmese de. Neyse kızlar, ben gedim yakış. Sizi çok narahat elemeyim. Görüşürüz. Elemeyim. Az karnı içen de böyle olur da böyle. İşte olmaz. Bu biraz yatım düzeler. Ne yatım ha? Başın çatmırsa ha. Görüşe gitme sen dur. Yok. Ama vaziyette içeri görüşe gitmeyeceğim. Sen git de. Başına harapsan esin sen. Bu vaziyette ben kim diye işe götüren. Sen için amramı ben işten çıkardım var. Çıkarmayıblar, narahat olma. Hele göre prokuratura ne diyecek? Ne diyecek? Eşine. Bir tane sigaret ver de, kahiş ederim. Anlar müellim. Yarbala, bu kapını açan olacak ya, yok. Açıram, açıram. Buyurun. Salam. Salam. Beni Murat Bey gönderdi. Bu işle bağlı görüşeceydim. Ha, bildim. Demeli, biz yukarı kalkışız. Üzbeyiz, otaktan sağlamışız. İstiyorum. Siz? Yine de siz, yine tokuş. Narahat olmayın, narahat. Yakşısız. Yakşıyım, özüm silerim. İşler bizi yazık. Müdüriyete sizden şikayet gelmemişti ki. Yok, hele kovmuyor beni. Siz defter için gelmişsiniz, ben de sizi aktarırdım. Beni göğde aktarırken yere taptınız. Ama aslında defter için gelmemişim. Ben Murat Bey gönderipti, bu işle bağlı. Aa, yarbala. O sev sağlanan defteri getir buraya. Bu değil, gel, bu değil. Buyurun. Çay içirsiniz. Çayı siz getireceğiz, size lazımdı. Şalvarım temizdi elim diye. Yarbala, çay getirdim. Siz musikçisiniz. Demek olar. Bəs bu iş için niye? Aslında özüm için yok, yakın dostum için gelmişim. Korktum ki bu iş elden çıksın. Ona göre buradayım. Dostum mədəsi ağrıyır, gelebilmedi, vəziyyət pisdi. Bu müdür hanım necə bir insandı, bilmək olar. Ha, deyəsən müdür hanım gəlin. Bir dakika, siz geçin oraya. Aha, yaxşı. Ay, salam canım benim. Salam. Necəsiz? Yaxşıyam. Buradan keçirdin. Dedim, bir gəlim görüm işler necə gedir. Bir çayımızdan içeyim. Nuş olsun. Çok sağ ol. Necəsiz? Necə olacağım? Görürüm, yaman çok işleyirsiniz. Ben sizi görende benim de kanım kaynıyor. Lan cavanlaşırım ben. Niye öyle deyirsiniz? Cavansız da maşallah. Ay sağ ol, sağ ol. İşler deyersen tamamlanıp he? Hamam ne vaziyettedir? Peki bakalım. Elbette. Özür istedim hanım. Beli. Beni Murat Bey gönderipti. Bu işle bağlı
sizinle görüşecektim. Ne iş? Cangüden bir de sürücümen bile. Bir dakika gösterin. Gelin bakalım. Öyle başa çıktım ki işçi tapmışız artık. Aydındır. Gelirim. Bir dakika. Yavaş. Aa Fuat. Oradasın. Hele ki buradayım. İşler necedi? İş alınmayabilir. Hiç vecibe dalma. Polat sınar eğilmez. Ya Polat ne deyip eğilmez ne de kurbanım ne danışırsan sen. Birazdan eve gelip danışacağım her şeyi. Yıkıl yat. Oldu. Oldu helal. Yaxşı canım benim. Biz gittik. Sağ olun. Özünüzü yaxşı bak. Hı-hı. Siz de. Üzür istəyirəm. Gəlməyini gözləmirdim. Müdürünüz yaman yekə xanadı. Yox, əslində mən... Dəniz xanım, monitorlar sahnə istə gəlsin. Gəlirəm indi. Oldu. Deməli, Dəniz xanım sizsiniz? İndi hər şey deyəcəydim sizə. Ehtiyac yoxdur. Mən başa düşdüm hər şeyi. Mənə dolmaqdan zövq aldınız deyəsən. Neyse, ben gidiyorum. Ama sizinki insana bu hareketi ben yaraştırmıyorum. Ben axı size yalan demedim. Yakin ki müdüre oxşamıram. Yine görsənir. Neyse, ben gittim. Ama sizinle her defa görüşende neyse baş verir. Ne olur? Düzdür. Uşağıdan biraz yöndemsizim. Ama... Hı-hı. Ben de öyle başa düştüm. Aa, dəftəri gətirərsiz? Vacib deyil dediniz. Amma içində vacib notlarım var. Adam göndərərsiz, gəlsin götürsün. Mənim nömrəm Murad bəyədə var. Ha, bir də. Adım Anardır. Mədəni insan tanış olanda özünü təqdim etməlidir. Sağ olun, şad oldum. Şad oldum. Birazdan her şey bitecek. Biz seninle danışmıştık da ki böyle şeyler gözlenir. Hı-hı, yanında da. Abi sağ ol. Üşütme, zayıflık, boyun tutulması, baş ağrısı, burun ve diş eti kanamaları. Yaxşı, yaxşı. Dersimizi ezberlemişsin. Kimyoterapiyadan sonra böyle şeyler normaldir. Ama gerek üzüğü yormayasın. Mikroplardan özünü koruyasan. Ve de... vaxtı vaxtında dermanlarımı içeceğim. Doktor, az günüme geleceksiniz. Senin neçə yaşın olur? Böyle deyək de. Əsrin dörtte biri. Vay vay vay. Sen əməli başlı qocasın ki ya. Gözümde bir ciddi işim olmasa geleceğim. Mütləq geleceğim. Gelip senin adını tortundan da yiyeceğim. Doktor, siz bilirsiniz de ben sizi ne kadar çok istiyorum. Onda yakın palata yoldaşlarımı baş çekmeye de ceza verersiniz. Ama beş dakika. Çok sağ olun, bəs eləyər. Necə doktor? Sizin deyin. Biz onsuz da her şey hazır. Ya kızınız yaxşı Necep Bey, narahat olmuyor. Bircə bu, o içindeki enerjini bir bana cilolayabilse laf hayal olur. Başa düşürüm sizi. Bu arada rahmet diye anasını çekip. İndi aparın eve, çalışın biraz yatsın. Ama size bir söz diyeyim. Bu daxilindeki enerji onu hayata bağlayır. Yakin ki düzdür. Ölene kadar senin kadar güzel olmaz. Senin kadar
Ne ola? Sen demiştin bakı. Sevgi yoktuysa mahnı da yoktu. Gedi yat. Sabah seher yazarsan. Cehennem olsun bu sevgi. Vadi yıkıl yat yine. Benimle işin olmaz. Dövüş növleriyle meraklanmışsın. O vakit polis akademiyasında okuyandı. İndi de idman kimi. Atıcılıkta medal kazanmışsın. O da o vakit olup. O meseleyle bağlı bir şey soruşmuram. Soruşma. Silahın var? Burada yok. Başa düştüm. Yakşı gidek Deniz'in yanına. Defteri düzüm verirsen ona. Gideyim. Ama adamın öz yüreğini damak meselesi de var da. Ne bileyim, öyle şeylere inanmıyorum. Hem de ki bence bu ümitten başka bir şey değil. Sen çok pisimsin, haberin var. Kızım gerek öz enerjini özün idare edersen, onu çağırasan, isteyesen, yüreğini boşaldasan, ne bileyim. Sen sekret kitabını okumamsın ha? Bak görürsen, okusaydın bilerdin ki eğer istemesen hiç olan değil. Düz deyirsin. Bütün gün işitirsen, eziyet çekirsen. Allah da içine getirmiş. Ama ben bugün akşam öz istediğim adamla tanış olacağım ve onu da senden tanışılayacağım, görürsün. Bence sen kapıcıdan başka hiç kimse valih olabilmezsin. Pis. Hem de birini öpmek için geceni gözlemeye ihtiyaç yoktu. Hmm. Nece? Yakışı da sende. Pisti. Senin olsun. Maşınınız var Fuat? Bəli. O da avtomatdı? Yox, köhnə BMW-dir. Bəxtinizə bugün işimiz çoxdur. Evi yox. Gözlərini görmüsən bu boydadır. Necə fikir verməm sən? Bibi! Hocam. Plovdan qalıb. Hə. Yarım porsiya da ver də nə olar. Baş üst. Bir dənə duxu vurmuşdu. Maşına oturan kimi adamın başı gicəllənirdi. Şirdirsən, Fuad. Nə şirdirsən, he? Sən onu iş başında görmüsən. Səhər yuxudan duran qadın necə olur? Bağ elə. Ona görə göz və fəri bir şey dəyməyib. Çox şey itirmisən. Çox. Bibi, sənin bu yeməklərin deyə bizi kökəldən. Həri, elə yaxşıdır da. Qoy qızlar hələ bilsinə ki, ciblərimiz doludur. Sənə də bir dənə söz deyən kimi fırladıb gətirsən evlənməyin üstünə. Sən nə yemirsən? İştahım yoxdur. Ha, bəsdir də bu mahnıları bu yazdım. Albom çıxardıb nə edəcəksən? Eşq lazımdır, eşq. Mən sənə kömək eləyərəm. Hara girsən? Var da məndə. Fuad. Bu kızın nişanı olduğunu bilmirsən be. Sen maaşı diyesen hele onun şansı ver. Bu maşın da ondu. Dedim ki bilesen. Duş olsun. Gidin biraz gezin. Eve gaydı paltarımı değişim. Adı gününe geleceğim. Neyse. Aklınızdan getirdin dedi.
Soner, istersen başlayak. Acıma sonra gelir. Hangisini bakalım? Özüm bak, ne cam isterdi? Tamam Murat Bey. İstem anından başlayacak. Hazır. Akşamınız hayırlı olsun konaklar. Mirvar'ın ad gününe hoş gelmişik. İsterdim bu güzel insanın şerefine bir alkışlar gelsin. Teşekkürler. Çok sağ olun. Xüsusi bir gecədir. Onlar mənim ən yaxın dostlarımdır. Belə vaxtlarda həmişə məni tək qoyursan. Heç təxri var. Bugün. Sən biraz bayırda gözlə daşı. Dəniz. Mən inanmıram ki. Axşamın bu vaxtı belə bir vacib görüş olar. Bir həftə əvvəl Mirvarinin ad günü olacağını sənə demişdim. Nə deyim? İnciyirəm səndən. Dəniz, tanımadığım adamlara mən necə deyim ki, bugün görüşə gələ bilmirəm. Niyə? Mirvarinin ad günüdür. Hə, vallah. Dəniz, mən bugün Germaniyadan gələn insanlardan görüşməliyəm. Germaniyadan gələn qonaqların haqqında mənə indi deyirsən? Nə bilim? Bəlkə mi yalan danışırsan? Xətrimə deyirsən, hoş edəniz. Yalan deyirəm, sənə. Olmadı ki. Ha, bir də ki, uşağın adı gündə mənim ne işim var? Qız da ki, xəstə. Ha, belə şeylərə baxa bilmirəm, həmə? Spor eləməyək, gedirəm. Dəniz! Gedək, Fuad. Onsuz da gecikdik. Kızına bir kəlmə sözüm var, saxla maşını. Xanımın dediklərini eləyirəm. Atlar. Canım. Narahat olma, tam vaktine gelmişsin. Ama ben de rəqs eləsəm, bugün de günahına keçerim. Gözel günün en güzel kızına hediye. Çok sağ ol. Ama ben aynamdan soruştum, o bana dedi ki günün en güzel kızı Deniz Hanım'dır. Bu yandaki yaraşıklı oğlan kimdir? Can güzelimdir. Aa, ben de koruyabilir. Tanışır, öyle dünya dağılmaz ki. Keyfin yaxşıdır deyəsən. Əlbəttə. Niyə də yox? Uşaqlar əlləri görmürəm. Bu
Tanış olun. Murad'ın bacısı, günün qəhrəmanı Mirvari xanım. Çox şadam. Mən də. Niyə rəqs eləmirsiniz? Bacarmıram, amma siz özünüz çox gözəl rəqs eləyirsiniz. Onda mənə söz verin ki, topdan sonra mənimlə mütləq rəqs eləyəcəksiniz. Amma... Aması maması yoxdur. Mən sizə edəcəm, narahat olmayın. Həm də ki, bugünün qəhrəmanı mənəm. Sözündən çıxan cəzalandırılır. Necəsən? Sağ ol, sən necəsən? Yaxşıyam. Tazı işin necədir? Narazı değilsən ki. Elə birinci gündən Fəxri ilə sözü düz gəlmədi. E bunun neyi pisdir ki? Bu arada Fahri haradadır? Bilmirəm. Başa düşmürəm. Elə də gelsə heç başa düşməyəcəm. Murad, mənə elə gəlir ki, biz tam başqa adamlarıq. Sən də biraz sabr elə. İşlə bağlı biraz əsərdə idim. Bağışla. Yaxşı olacaq. Mən niyəsə həyəcanlandım. Ürəyə damanda olur. Artıq inanıram. Tamam. Peki bizi gözləyin. Fuad, mənim maşınımla gedin. Tez olun. Köpüyə dəyməzmiş. Mən dedim axı, biraz pis oynayıram. Amma gələn dəfə öyrənəcəm. Söz verirsən də? Söz verirəm, amma sən indi danışma. Mirvari. Mirvari. Fuad, tez ol, tez. Thank you.
Ne oldu? Hiç kim cevap vermir. Derim belki biz de gidelim hastanaya. Yok anar, ben gitmek istemiyorum. Onsuz da hamayın da oradadır. Bir de mirvarını bu vaziyette görmek istemiyorum. Allah'a şükür, Murat da. Alo, Murat? Özüne geldi biraz. Hekim ne diyor? Yanındadır. Kan götürdüler. Çoklu kan getirip. Geçer. Bu da gelip geçer. Bir şeye ihtiyacı var mı? Ben ne söyleyebilirim? Yok, sağ ol. Ne lazımdı sonsuz değildin. Allah razı olsun. Maşın lazımdı. Aparım maşını. Fuat soruşur ki... Eşittim, yok. Maşın lazım değil. Koy sizde kalsın. Ben özüm giderim. Yok, diyerim. Bunları kime veririm? Ver bacım. Sor. Böyle anlarda insan başa düşür ki hayat çok kıymetlidir. Biz de insandayız. En azından bu şeylere göre insan gerek öz yakınlarını üzmesin. Çünkü hayat bitenden sonra bunun hiçbir manası kalmış. Çılpak gelip çılpak gideceği. Bir de bu hayatta yavaş yavaş her bir şeyin derdine çare tapma olur. Ama kırılmış yüreğin düzelme olmur ki olmur. Yüreği sındırmak olmaz. Tam razıyam. Gül de torpağdan ayrılan kimi solup gelir. Şair geldi sanki. Eledi ki var. Sayık diyor ki sana. Yok. Anar, o güne göre senden özür istiyorum. Hiç özüm de bilmirem niye hele alındı. Yok, ben incimemişim ki. Ben fikirleşirdim, harada söz sef bırakmışam. Sözün düzü benim de kefim yok idi o gün. Derim belki hele ona göre böyle alındı. Ama sen kimi kadınlardan baş aça bilmirem. Benim kimi kadınlar yani nece? Yani iş kadınları, varlı kadınlar. Benimki onlarla düz gelmiş. Ben ahı öyle değilim. Uşaklıktan ressam olmak istiyordum. Sonra memarlığı bitirdim. Doğrudan? Hı-hı. O gün seni parkta görende ince senet adamı olduğunu o da ege bildim. Öyle alnımda yazılmış. Yok, öyle göğlerde gezirdim. Yok, ben hissediyorum ki sen soyun. Bu işte ne kazanmışamsa her şeyi Murad'ın anasına borçluyum. O benim müəlliməm idi. Benim elimden tutur. Çok güçlü bir memar idi. Türkiye'den bura iş için geldim. Sonra da burada aile kurup. Ben Murad'ı o vaxtdan tanıyorum. O da xərçəngdən ölüb. Acı değilsin ki. Ben yaman açmışam. Yakışı bir yer tanıyorum orada. Ya da çöreği yiyek. İstiçay varsa gedek. Olacak. Çok sağ ol bebeğim. Gözler. Yavaş ye, kaçmaz. Neyim, tatlıdır da. Nur,
Nurcan. Gözle göz özümsü sarım. Bir daha da çaynık ver de. Ay çok sağ ol. Seher seher hansı toydan gelirsiniz? Biz musikiçiyik. Ben toylarda okuyorum. O da nağara çalır. Üzüm bana tanış gelir. Hangi kanalda görmüşüm seni? Demek olar ki hamısında. Gelen defa size öz diskimi getireceğim. Ela, nuş olsun. Çok sağ ol bibi. Yaxşı, çatdıq. Evim buradadır. Yordumsa səni, bağışla. Yo. İnan hər şey gözəl idi. Nəysə. Sağ ol. Bələlik. Anar. Ha. Helalik. Helalik. Sağ ol. Seslemeni lal mısralardan, gözlemeni dönüşü olmaya vidalardan. Soruş beni unutulmuş. Neydi sen? İsmail'i yazdım. Sen neydi sen? Hemen başında. Çay sözü mü sen? Yok, içmiyorum. Yüreğim gelmedi soruşma. Diyesen kızın beziyeti pisti. Ne bileyim olur. Bilmiyorum. Pisti. İnşallah yaxşı olur mu? Yaxşı. Koy, ben içmeyeyim sana daha. Olur, olur. Alo, salam. Fəxri müəllimi olar. Mənəm, Dəniz. Sitarə sənsən? Salam canım. Yo, Fəxrini axtarıram. Ha, bildim. Hansı otel idi o? Çox sağ ol, canım, sağ ol. Bəli, Dəniz xanım. Yo, yo, yatmamışam. Gəlirəm. 15 dəqiqə yurdayım. Bəli, Dəniz xanım. Pərdə işlərini həll edirəm, narahat olmayın. Aha. Özünüzü yaxşı hiss eləmirsinizsə, gəlməyin. Oldu. Oldu, Dəniz xanım, sağ olun. Thank you.
Gedeceğim herhalde eline. Baş üstü. Fəxri oradadır. Fuat, beni burada gözlə. Gəlirəm indi. Baş üstü. Zırramanın biri, zırrama. Sen lazım idi bu. Getirdin öz elinden kızı verdin. Sevgilisinin elindeki iş bilmişim. Var sen ben ne diyeyim, ben iş taptın da. Sabahdan bu iş elveda. Başka iş tapmak lazım da, başka. Yok Deniz Han, Fəxri Bey gidip. Şirketten dediler ki, buradadır. Düz deyiblər, dünən onun burada toplantısı var idi ama indi o burada yoktu. Lala xanım, bir dəqiqə olarsın. Bir dəqiqə. Hiç yaraştırmadı bu hareketi size. Dedim axına rahat eləməyəm. Ne? Yukarı kalktı. Böyle bir ton pul veremez size. Dur, dur, dur. Tez elə. Tez elə. Deniz. İclasın ikinci hissəsidir bu, Fəxri müəllim. Onda sizə uğurlar. Daha sözüm yoxdur. Bunu da o qıza verərsən. Şərəfsiz. Dəniz! Dəniz! Tez. Aşağı haber ver, kız otelden çıkmasın. Deniz Hanım. Əlivi çək. Fəxri Bey sizi gözləyir, xahiş edirəm sakit olun. Çək Əlivi məndən. Sən narahat olma, ben sakitləşdirirəm xanımı. Sən kimsən? Sən de bak. Deniz Hanım, tanış olun, benim yoldaşım. Salam aleyküm, hoş gelmişsiniz. Fikir vermeyin, değerli kağızı var, baştan kırışadı. Buyurun, eleşin, hoş gelmişsiniz bir de. Anar soruşur ki, sizin qəfil gəlməyinizin məqsədi nədir? Dəniz xanım bir müddət bizdə evdə qalacaq. Aa, yox, gözlə. Bir mənə baş sal, burada nə baş verir? Bircə dəqiqə gözləyin, mən yeməyin altını söndürüm, gəlirəm. Pərviz, sənin o polis dostluğun adı neydi? Bizim qızın axıranası Fuad polisdə işləyib.
Öğren gör hardaş deyip harda kalır. Deniz oynan olabilir. Perviz. Demirəm maraqlan. Deyirəm öğren gör hardadılar. Sen görün rahatım Deniz. Ben de sizi pis vəziyyətdə koydum. Bağışlayın. Bize göre narahat olmayın. Ne kadar ki ben işten çıkartmamsız, ben öz işimi canla başına yerine getireceğim. Deli Murat. Ben elə de bilirdim. Her yerde aktarır beni. Tapmayınca el çeken değil benden. Yaxşısı odur ki, özüm gedim onun yanına. Ne olacaqsa olsun. Yok, hayır. Hayır, ben koymaram gedəsən, burada kalsan yaxşı. Ürəyi buz kimi saxla, hələ ki biz buradayıq. Yaxşı Murad, danışdıq, görüşərik. Muraddır. Mirvariyə görə çıxa bilmir xəstəxanadan. Bizimlə görüşmək istəyir. Öz dərdimizə görə qızı yaddan çıxartdıq. Necədir o? Yaxşıdır. Gedirsən? Gedməyini gedərəm, amma Dəniz burada tək qalacaq. Yaxşı, sən qal, mən tək gedirəm. Yox, gözlə, Fuad, gözlə. Oğlum, can güdənsən, sən qalmalısın. Əslində, mən yox. Yaxşı, onda gəl aşağıda danışarıq. Yaxşı, gəlirəm. Dükkandan bir şey lazımdır sənə? Yox, sağ ol. Fuad. Gözlə. Nə olub, kefin yoxdur. Murad nəsə deyil? Dənizlə sənin aranda nə var? Boşa düşmədim. Nəyə başa düşmədim? Görmədim, gəlləli tutmuşsunuz. Ondan sənə nə var? Necən sənə nə? Birinci gündən demədim, qızdan xoşum gəlir mənim. Oynayırsınız mənə, doluyursunuz mənə. Sakit, sakit ol, cəmat var. Tonum salışağı, eşidirsən ha? Kar deyil, buyur. İndi belə çıxır ki, səni görə dava eləyib o Fəxri ilə. Sən yenə kişidirsən ha, Fuad. Özün demədin ki, Fəxrin başqa qızla görür. Mən başqa qızla görməmişəm orada. Necən görməmişəm? Bab elə. Gözdə necən görməmişəm? Sözün düzü, birinci gündən o qızdan xoşum gəlir. Ürəyim sıxdın ha, Fuad. Sən ürəyi sıxıb eləmə gələn, qalx yuxarı. Qalx yuxarı yox, sən qalx yuxarı. Can güdən sən, sən. Nə can güdən, nə can güdən? Fuad, Fuad. Yüz ilin dostu yox, ha. Güyə. Vurursan vur. Vur. Yüz ilin dostu düzgün olmalıdır. Nəysə, sən qalx yuxarı, mən gedirəm. Bu sən odur o. İşində ol, qardaş. Sağ ol. Anar gelmedi. Yok, gitti Murad'la görüşmeye. Bu mahnını deyəsən hələ bitirmeyib. Yok, o adeta mahnılarını bitirmir. Niye? Ne bileyim, ben derim belki yüreğine yatan sevdiği bir insan yoktu ona göre. Yaxşı, siz özünüz evdeki kimi hissedin, ben biraz dincelim. Sağ olun. Çoxdur, doktor. Yox, dərmanlarla kəsdi ağrılarını. İndi özünü yaxşı hissedir. Siz çalışın, onu həmişə sevindirəsiz. Sizlə olsun, istədiyi adamlarla bir yerdə olsun. Ona böyük kömək olacaq. Alo.
Yaxşı gəlirəm indi. Mən getməliyəm. Bir şey lazım olsa mənə zəng eləyin. Yaxşı. Anarın açarı da burdadır. Heç kəsə qapı açma. Yaxşı. Onlar götürdü bu zibili. Burada maşını saxlama olmaz, sür qabağa. Ata onun obyekti deyil mi? Dedim, ax olmaz, strateji obyekti, sür. Yaxşı. Bled. Kavalerim də gəldi. İndi belə saat çox moddadır. Heç də təəccüblənmə. Yox, əksinə yaraşır sənə. Bilirəm. Amma sən mənə söz vermişdin ki, ad gündən sonra məni buna bırakıp aparacaqsan. Yadından çıxıb? Yox, yadımdan çıxmayıb. Amma bəs həkimlər? Mən icazə almışam. Siz heç də bəhanə uydurmayın, Fuad bəy. Onda buyurun. Gedək, pis rəqqas. Kavalleriniz əmrinizə müntəzirdir. Əlbəttə olmalıdır. Bir dəqiqə. Darıxmamızam, Məhmizim.
Bu ad kızı apardılar. Ünvanı yazdıram indi sen. Bura gelende benim maşımı görersen. Ben içeri girerim. Helallik. Başlayır. Çok sağ ol. Soyuqdu. Ama ben bugün bir gece quşu olacağım ve bütün Bakının üstünde uçacağım. Narahat olma. Seni de özümden aparacağım. Ben senin kanatların hanım. Benim kanatlarım sensen. Ben öyle bilirdim. Sen özün meleysen. Ürəyimin döyüntülərini hiss edirəm. Görəsən mənim üçün də döyünürmü bu ürək? Sen bunu görmelisin. Ben çok hoşbaxtım. Çok. Sevirsen de sen bu kızı. Bir dedi görüm sevirsen bu kızı. Sevirim. Sen durup geleceksen benim evime. Kızın elinden tutup aparacaksan. Ben de diyeceğim hoşbakt ol. Şimdi sen benden yakşı olasın. Ne kadar da olsan senden yakşı. Şirreyim sen sen. Ne? Durup gelmişsen buraya. Ne nasıl mı akıllanırsın? Akıllanırsan. Döyle döyle akıllanırsan. Bir de böyle pok yemezsen. Pok yiyen olsaydım birinci sana yiyerdim. Kızı götür. Ver gözde. Ay kişi sen. İşin benim olsun. Eleme edeceğim. Sen kişi! Anar. Ne istiyorsan bizden? Biz. Siz ajan oldunuz biz. Senin iki yüzlü olduğunu bilenden sonra. Tadis! Sevgi.
Sevgi. Bir vagon sevgi gelip boşaldan lazımdı. Gözden bari. Evlenenden sonra keseleyeceğim senden o sürpriz olsun. Sürprizin başına değsin. Deniz. Yaraştırmadım seni. Yaraştırmadım. Bak. Ne verebilirsen ona? Ne verebilirsen ona? Yüreğimi. Yüreğimi. Senin yüreğinin içini. Kaş. Fuat kızı apardılar. Ünvanı yazıram indi sana. Buna gelende benim başımı görersen. Ben içeri giriyorum. Helallik. Göğersinlerin sabahı hayır olsun. Neyine düz, ne fikirleştir? Deniz, ha bu bedbaht adam diye valla. Kurban olun, bırak onu. Niye? İşin olmasın, koy gitsin. Ara. Ama o seni göre ölmeye hazırdı. Torpağı da hoşbaxt geyecek. Mənim oyuna fərqin bir sənə dedi. O torpağa girecek. Mən isə sənin yanına yatağa. Eləmə. Nə? Yaxşı. Nə yaxşı? Yaxşı. Eşitmədim. Razıyım. Bırak onu. Kinolara çok bakarsın. Romantika, şmamantika. Sen uzun akıllı kızsan. Bu kadar şeylere nail olmuşsan, ayaklarının üstünde özün diyen misin?
Ama bu hıyar acından gün orta durur. Deniz kam aparım. Eyni değişsin. Necesin? Sıkak. Yakışmayanlar adı olma. Zanım ya pes, günahlarım çok dolu derezine ya da sonuna habersiz. Kim diyar bana bu yalandı ya hadis, gözyaşlarım çok dolu
cenazemde ya da nerede vampirdesin. Yaramadı sevme yarım dünya, yaramadı sevme yarım dünya. Hayatımda azalabilir. Yarım dünya, yaramadı sevme yarım dünya. Hayatımdan azala bilmem, damımda damla damla ağla. Kim değer bana bu yuhudu ya gerçek? Safılarımın çirkli gayrileri ya da sabrım o hatça. Kim değer bana, ümit var mı ya alça? Azılam ruhumdu ya şehirlerim ya da tanha. Yarım dünya, yaramadı sevme yarım